bir yani sələfi etiqadında olan bir insan kimi daima hər gün bir dərsə qulaq asmaq. Xüsusən yaxşı olar ki, silsilə dərslərə qulaq as. Götür sira dərslərinə qulaq as. Götür iman əsasları dərslərinə qulaq as. Götür hansısa əqidə mövzusuna qulaq as. Götür hansısa fiqh mövzusuna qulaq as. Sıralamayla. Bugün bundan, sabah ondan, öbürsü gün ondan elə yox. Faydalanmayacaqsan elə. Bir mövzunu yəni qulaq as, sonra keç öbürsünə. Və yaxşı olar ki, götürüb yazasan. Nə yaxşı, nə olar, xoş halına o kəsin ki, dərsə qulaq asır, götürüb yazır. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, qayyudul ilmi bil kitabə. Deyir ki, elmi yazmaqla qeydə alın. Ona görə İslamda yəni iki cür İslamın iki cür qorunub. Bir sinə ilə, bir də yazı ilə. Sinə daptus sadırdır. Yəni sinə yaddaşı. Amma yazmaq daptul kitabədir. Yəni yazı yaddaşı. Ona görə nə qədər hədis kitabları var ki, hədislər var ki, bizə yazılma yolu ilə gəlib. Peyğəmbər sallallahu aleyhi ve sellemin ən çox hədis yazan sahabəsi hansı idi? Yox. Ha, Amr ibn As. Abdullah ibn Amr ibn As. Yəni, Abdullah ibn Amr ibn As hədisləri yazardı. Amr ibn As hədisləri yazardı. Amma Abu Hureyra əzbərləyərdi. Ən çox rəvayət edən Abu Hureyradır. Yəni, ən çox hədis bizə çatan Abu Hureyradır. Lakin ən çox yazan kim olur? Amr ibn As olur. Amr ibn As həm bir şey yazarmış. Ona görə, yəni, hətta Abu Hureyradan rəvayət var ki, Amr ibn As hədisdə daha çoxdur. Onun hədisləri yazılırdı. Hətta bir dəfə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, məni səndən hədis yazmaqda qınayırlar. Və deyir ki, vallahi yaz, bu ağızdan haqqdan başqa işinə çıxmır. Görürsən, yaxşı olar ki, faydaları qeyd eləyəsən. Hətta o faydaları qeyd eləsən, silsilə dərslər başa çatanda, görəcəksən dəftərin 15 vərəqi var, yaxşı 10 vərəqi var. Və sən o boyda silsiləni təkrar eləmək üçün 10 vərəqi 2 saat ərzində oxuyacaqsan, həmin o neçə silsilədəsin? 15-20 dənə dərsi 2 saatin ərzində təkrarlamış olacaqsan. Yəni, ümumi faydalar, ümumi qaydalar yazacaqsan orada. Aydındır. Ona görə bu çox gözəl üslubdur elm öyrənməkdə. Yaxşı olar ki, bunu hər birimiz tətbiq edək. Və ondan sonra da bunu neynəmək? Əməl eləmək. Və əməl eləyəndən sonra da yəni əzbərləmək. Əzbərləmək, əməl etmək və əzbərləyib əməl edəndən sonra da başqalarını da bura neynəmək? Çağırmaq, dəvət eləmək. Və belə olanda da insanda möhkəm neynəyir? Qalır. Çünki elmin şükrü nədir? Onu başqalarına öyrətmək. Və belə olandan sonra görürsən ki, Allah Azze və Cəllə insana elm qapılarını açır. Və olub bilsin ki, ondan sonra başqa elm sənə öyrənilir. Çünki sən elmin şükrünü verirsən və Allah Azze və Cəllə sənə artırır. Lə in şəkərtum lə əzidənnəkum. Əgər siz şükür edərsinizsə, Allah Teala sizə artırar. Allah Teala bizim qardaşlarımızı möhkəm eləsin. Allah Teala istəyirəm ki, bizi yəni bütün xeyirlərə müvəffəq eləsin və bizi cənnət əhlinə eləsin və qiyamət günü onun kölgəsində kölgələnən qullarına eləsin. Və axiru dəvanə, elhamdülillahi rəbbil aləmin, subhanəkəllahumma hamdik, əşhədu an lə iləhə illə əntə, əstəğfiruka və ətubu ilayk.